Əziz dostlar, hər vaxtınız xeyir olsun. Gözəl bir gündə, martın 4-də sizi Kəstər rayonundan salamlayıram. İndi sizə çox gözəl, çox səviyyəli, möhtəşəm bir kompleksi təqdim edəcəm. Bu kompleksdən Kəstərdə yerləşir və dənizə məsafə hardasa 100-120 metrə məsafədədir. Çox yaxındır. Dəniz mənzərəli, böyük bir 4+1 dupleksə baxacaq burada, satışdadır. İndi kompleksin ərazisi ilə tanış olaq. Bura güvənlik otağıdır. Kompleksin güvənlik otağıdır. Burada açıq park yeri, şəxsi açıq park yeri. Binanın önündə də maşınları park eləmək mümkündür. Orada binanın hətta qapalı parkingi var ki, bu bütün komplekslərdə yoxdur. Çünki qapalı parking yaratmaq, düzəltmək biraz baha başa gəlir, amma bu kompleksdə var. 1, 2, 3, 4, 5 blokdan ibarət olan bir kompleks. Dənizə 120 metrə, basketbol meydançası, ərazisində çoxlu gözəl ağaçlar, yaşıllıqlar var. Hamısı da baxımlı, səliqəli. İndi belə baxaq bu tərəfdən. Hovuz var, tam ortada hovuz, böyük. Sürüşkənlər var. Bu tərəfdə manqal zonası. Manqal zonası da çox maraqlı təşkil olunub. İndi göstərəcəm sizə. Baxın, belə ağac formasında bir maket kimi ağac qoyulub. Əslində bu ağac deyil və onun içində kebab çəkib. Burada isə bar yerləşir və burada masalar düzəldilir. Orada nə lazımsa var. Oturub istirahat edə bilərsiniz. Bura uşaq hovuzudur, böyük hovuz. Ətrafda kamelyalar var. Çox gözəl ağaçlar. Baxımlıdır hamısı, fikir verin. Səliqəli formalar verilib ağaçlara. Palma ağaçları var bir neçə dənə. Orada duş da ağaç formasındadır. Çox maraqlı kompleksdir. Buranın saunası, qapalı hovuzu filan hər şey var. Onları çox göstərməyəcəm, çünki vaxt gedəcək. Yəni, digər videolarda yəni bu formatı bilirsiniz. Hər lüks komplekslərdə qapalı havuz olur, açıq havuz olur. Sauna, buxar odası, fitness. Bu kompleksdə də onlar hamısı mövcuddur. Biz isə indi birbaşa mənzilə qalxaq. Çünki mənzil özü çox gözəl, səviyyəli mənzildir, böyükdür. Mənzilin içinə baxmağa daha çox üstünlük verək bugün inşallah. Burada da baxın, giriş biri buradadır. Hər tərəfdə fanarlar, axşam yanır bunlar. Necə qəşək səliqəli ərazisi var kompleksin. Çox baxımlıdır. Adam özünü çox komfortlu hiss eləyir bu binada. İndi mənzilə tərəf gedək. Orada generator və mənzilə qalxacaq. Əziz dostlar, kompleksin içindəyik. İndi isə lift vasitəsilə yuxarı qalxırıq. Baxın, necə səliqəli gözəl lift var. Biz isə ən yuxarı mərtəbəyə qalxırıq. Əziz dostlar, hal-hazırda mənzilə daxil oluruq. Girən kimi sol tərəfdə gözəl sifarişlə verilmiş böyük bir qarderob var. Güzgülü. Mənzil böyükdür. 250 kvadrat metr. 4+1. 3 dənə sanuzul var. Sağ tərəfdən başlayaq. Çox səviyyəli evdir. Baxın, burada böyük duş var. Sanuzul var, duş kabin. Burada otaq, mebellər filan, hər şey çox səviyyəli, kaliteli, qəşəngdir. Burada hətta özəl bir balaca içəri doğru keçib və burada qəşəng şkaf yerləşdirilib, qarderob. Bu otağın öz sanuzulu da var, bu oldu bizdə ikinci sanuzul. 245-250 kvadrat metr, dupleks mənzil, 4+1. Kəstər rayonunda. Bura salon. Salona baxın əziz dostlar. Tam dəniz mənzərəlidir. İndi balkona çıxacaq. Amerikan mətbəx. Texnika hamısı Beko. Türk markası olan Beko. Lazım olan bütün texnika, ləvazimat, hər şey burada var. Evin sahibi Kanadada yaşayan dostumuzdur. Evi satır. Evin qiyməti əlbəttə çox ucuz deyil. Öz dəyərinə görə də qiyməti var. Sonda mənzilin qiymətini deyəcəm. İndi isə birinci balkona çıxıram. Dənizə 120 metr, 130 metr məsafə və tam dəniz mənzərəli. Tam dəniz mənzərəli bir mənzil. Qarşıda Michel Ateldir. Balkonda böyük masa da var. Bəli, əziz izləyicilər, bura bizim birinci mərtəbədir. Birinci mərtəbədə iki dənə otaq. İndi isə nərdivanlarla ikinci mərtəbəyə qalxacağım.
yuxarıdakı otaqlara baxacağıq. Və sonda sizə mənzilin qiymətini deyəcəm inşallah. Ev çox təmiz, səliqəli, baxımlı evdir. Nərdivandan çıxan kimi burada bir dənə də böyük ümumi sanuzo çıxır qabağımıza. Yenə də duş kabin, hər şey var burada. Baltar uyan maşın da buradadır. Sağ tərəfdə növbəti otaq. Divarlarda aboy var burada. Çox geniş, fərah evdir. Yəni evdə adam özünü çox rahat hiss edir. Burada isə balaca bir balkon. Açmıram, burada da dəniz mənzərəsidir. Ev səliqəlidir. Minimal mebellərlə döşədilib. Çox səviyyəli bir evdir. Burada növbəti otağımızdır. Fikir verirsinizsə, hamısında mebellər təzə, səliqəli, qəşək mebellərlə döşədilib ev. Burada üçüncü yataq otağı. Baxın. Və bu yataq otağı da əlbəttə ki, yenə də balkonludur və birbaşa dənizə baxır. Bu isə bizdə ikinci mərtəbədir. Ev sahibinin burada şezlongu var, şəmsiyyəsi var. Uzanıb burada günəş şüaları qəbul edir. Baxın mənzərəyə, tam dəniz mənzərəli bir mənzil. Bəli, əziz dostlar, deməli, Kestel məhəlləsində dənizə 120-130 metr məsafədə 250 kvadrat metr mənzil 4+1, qiyməti 370 min euro. Təcili satılır, bazarlıq var. Mebelli əşyalı olaraq satılır. Bu da yuxarıda fikir verin, əgər qapı zəng çalarsa, aşağını görmək üçündür, kim olduğunu kameradan görəcəyik. Bəli, əziz dostlar, bununla da sizinlə sağollaşıram. İnşallah gələn videolarda görüşənə dək sağ olun, var olun.